Növbədə danışacağımız sujetdə söhbət qanunsuz yox, icazə alınan tüfəndən istifadədən gedir. Məşhur qitə araçı Nofel Süleymanovun olayını çoxlarınız bilirsiniz. Bir daha xatırladım ki, ifaçı oğlunun ehtiyatsızlıqdan atdığı tüfəngi qurbanına çevirilib və bu hadisə silahla davranarkən təhlükəsizlik qaydalarına riayət etməyin vacibliyini bir daha gündəmə gətirdi. Əsəndə silahlar necə təlimizlənməlidir? haqlanılmasında hansı qaydalara əməl olunmalıdır? araşdırmışıq. 17 yaşlı oğul, atası məşhur gitarçı Nofə Səlimovunu bax bu binada qətli edib. İddia olunur ki, hadisə ehtiyatlılıqdan baş verib. Bu da eyni zamanda valideyn məsuliyyətsizliyini və silahla davranma qaydalarını gündəmə gətirir. Niyyəti silahı təmizləmək idi, amma atasını həyatından etdi. Bəli, ehtiyatsızlıq daha bir ailədə bədbəxt hadisəyə səbəb oldu. Söhbət ötən gün Nizami rayonunda baş verən ölüm hadisəsindən gedir. Bu faciə bir daha silahla davranma zamanı xüsusi təlimatları əməl etməyin qaçılmaz olduğunu göstərdi. Bu gördüyümüz şəkildə o silah evdə saxlananda bilməz. Mütləq qayda odur ki, silah mütləq sökülü olmalıdır. Yəni yarım sökülü vəziyyəti var. İstənilən silah yarım sökülü vəziyyətdə olmalıdır, seyfdə saxlanmalıdır. Patronla silah eyni yerdə olmamalıdır. Tutaq ki, bu seyfdə saxlanılırsa silah Silah başqa olmalıdı, patron başqa olmalıdı. Təmizliyi işləri aparılırsa da, tutaq ki, vəqtdə ofisdə ova getdi, ovdan gəldi, evdə təmizlik işləri aparsa, maksimum qaydədə ehtiyatlı olmalıdı, çaşmamalıdı ki, ev şəraitində bu işlərə hədd keçirməsin. Avtomobildə isə silahlar yük yerində, yalnız yarım sökülü vəziyyətdə və içərisində patron olmamaq şərti ilə daşına bilər. Mütəxəssis deyir ki, hər bir silahın özünün təhlükəsizlik mexanizmi var. Bəzi istehsalçı şirkətlər təhlükəsizliyi nəzərə alsa da, bəziləri üçün xüsusi quruqlar ehtiyac var. Islahın özünə məxsus təhlükəsizlik qaydaları olmadıqda belə zamoqlar, qıfıllar satılır silah üçün. Silahın təti mexanizmini bağlamaq üçün bu qaydada çıxarılır. Demə hərini şəkildə göstərim sizə. Taxlı təti mexanizmi silahına, silahın təti mexanizminə taxılır. Atarla bağlanılır. Artıq silahı tam qormadı. Yəni bu da tətbiq bağlı vəziyyətdə olduğu üçün bu, bundan da atış etmək mümkün deyil. Bəli, təhlükəsizlik qaydalarına istər silahla davranarkən, istərsə də gündəlik həyatda mütləq əməl etməliyik ki, sonradan bu cür xoşa gəlməz hadisələrdən üz-üzə qalmayaq. Faiq Kərimoğl, Vəxtiyar Nəsirli, ARB xəbər.